Aprelin 15-də Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Milli Onkologiya Mərkəzinin nəzdində növbə tababəti mərkəzinin açılışı olub. Akademik Cəmil Əliyev xərçəng xəstəliklərinin erkən aşkarlanmasında çox böyük əhəmiyyət daşıyan belə bir mərkəzin Bakıda istifadəyə verilməsindən məmnunluğunu bildirərək göstərdiyi köməyə görə Beynəlxalq Atom Enerjisi Agentliyinin rəhbərliyinə təşəkkür edib. Qeyd olunub ki, xərçəng xəstəliklərinin erkən diaqnostikası və müalicəsi üzrə Azərbaycanın aparıcı tibb müəssisələri olan Milli Onkologiya Mərkəzinin əldə etdiyi nailiyyətlər həm ölkə daxilində, həm də beynəlxalq aləmdə diqqət mərkəzindədir. Cəmil Əliyev bildirib ki, onkologiya tibbin ən ağır sahəsidir. Buna görə də səhiyyənin bu sahəsinə dövlət tərəfindən xüsusi diqqət ayrılır. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin baş direktorunun müavini Da Suyang isə öz növbəsində səhiyyə, kənd təsərrüfatı, sənaye və su ehtiyatlarının idarə edilməsi kimi sahələrdə nüvə texnologiyalarının tətbiq olunması barədə məlumat verib. Təmsil etdiyi qurumu xərçəng və şəkərli diabet kimi xəstəliklərin müalicəsində, habelə dünyada yayılmaqda olan təhlükəli viruslarla mübarizədə yaxından iştirak etdiyini diqqətə çatdırıb. Qeyd olunub ki, nüvə təbabəti mərkəzinin fəaliyyətinin əsas prinsipi otaqlardakı rahat şərait və dizaynla tutmuş, xəstələrə şəfqət duyğusu aşılayan güləriz personala kimi yüksək səviyyəli müayinə təqdim etməkdir. Mərkəzdə çalışan həkimlər, fiziklər, mühəndislər, kimyaçılar, hətta kiçik və orta tibbi personal xaricdə təhsil alaraq yüksək praktiki biliklərə yiyələniblər. Onların arasında bu sahə üzrə böyük təcrübəyə malik olan xarici mütəxəssislər də var. Xanım Nağıyeva, Təxminə Hümbətova, Hümbət Məmmədov, Azərtac.